Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Yanvarın 19-u səhər saatlarında Göy Azərbaycan ordusunun bölmələri tərəfindən atəş açılması və nəticədə qarşı tərəfin hərbi qulluqçusunun yaralanması barədə Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumat yalandı. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Yayılan məlumatı qəti surətdə təksib edirik deyə nazirlikdən bildirilib. Azərbaycan tərəfindən qaldırılan dövlətlərarası iddiada bildirilir ki, digər öhdəliklərlə yanaşı Ermənistan bütün vəhşi flora və faunanın populyasiyalarını qorumaqla bağlı Berin Konvensiyasından irəli gələn hüquqi öhdəliklərinə xüsusilə də vəhşi flora və fauna mühitinin qorunub saxlanılmasını, bərpasını və təkmilləşdirilməsini təmin etmək üzrə öhdəliyini kobud surətdə pozub. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin bəyanatında bildirilib. Qeyd olunub ki, Birləşmiş Millətlər Təşkilatının ekosistemlərin bərpası 10 illiyinə uyğun olaraq Azərbaycan beynəlxalq ictimaiyyəti Ermənistanın dünyanın ən zəngin və bioloji müxtəlif ekosistemlərindən birini işğal dövrü ərzində məhv etməsini pisləməyə çağırır. Arbitraj prosesi çərçivəsində Azərbaycan Ermənistandan Berin Konvensiyasının hazırda davam edən bütün pozuntularına son qoymağı və işğal altında olmuş ərazilərdə ətraf mühitin məhvinə görə Azərbaycana tam kompensasiya ödəməyi tələb edir, deyə məlumatda bildirilir. Xatırladaq ki, Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Şuşadan keçən Xankəndi-Laçın yolunda etiraz aksiyası 39 gündür davam edir. Belə ki, Şuşa ərazisində Rusiya sülhməramlılarının nəzarətində olan yolun bir hissəsində etiraz aksiyası Azərbaycanlı fəallar və ekologiya üzrə qeyri-hökumət təşkilatlarının üzvləri tərəfindən Qarabağ iqtisadi rayonunda ekoloji terrora son qoyulması tələbi ilə keçirilir. Dövlət Gömrük Komitəsinin daha bir vəzifəli şəxsi işdən çıxarılıb. Bununla bağlı Dövlət Gömrük Komitəsi sədrinin birinci müavini, sədr vəzifəsini icra edən Gömrük Xidməti general-leytenantı Şahin Bağırov müvafiq əmr imzalayıb. Əmrə əsasən komitənin avtomobil nəqliyyatı idarəsinin rəisi Gömrük Xidməti polkovniki Simurq Cəfərov vəzifəsindən azad edilib. Hələlik onun yerinə təyinat yoxdur. Bələdiyyə sədirləri yerlərdə özünü ağa kimi aparır. Bələdiyyələr sahibkarlara problem yaradırlar. Bunu Milli Məclisin Regional Məsələlər Komitəsinin bugün keçirilən iclasında deputat Tahir Rızayev deyib. O bildirib ki, bəzi bələdiyyə sədirləri qanunvericiliyi bilmir. Bəzi bələdiyyə sədirləri vergiləri öz başına artırır. Yerlərdə iş həyata keçirmək istəyənlərdən bələdiyyə sədri nəsə umur, müəyyən neqativ yollara gedir. Mənə bələdiyyələrdən çoxlu şikayət gəlir. Bələdiyyə sədri sahibkardan pul istəyir. Bələdiyyənin bugün vətəndaşla münasibəti yoxdur. Vergi yığmır, ancaq nəsə ummaqla pul almağa çalışır. Bələdiyyələr ancaq deyir ki, maliyyələri yoxdur. Bəzən bundan bəhanə kimi istifadə edirlər, deyə deputat vurğulayıb. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin keçmiş sədri Vasif Talbov vəzifəsindən istifa verəndən sonra medianın bir nömrəli personasına çevrilib. Yerli mətbuatda hər gün Vasif Talbov və onun övladları Seymur Talbovla Rıza Talbov haqqında yeni faktlar dərc olunur. Qaynarinfo.az-a istinadlı xəbər verir ki, Seymur Talbov haqqında maraqlı məlumat paylaşılıb. Bildirilir ki, 1988-ci ildə anadan olan Seymur Talbov 2003-cü ildə Bakı Dövlət Universitetinin Beynəlxalq Hüquq və Beynəlxalq Münasibətlər ixtisasına qəbul olub. 2003-cü ildə Seymur Talbovun 15 yaşı olub. Onun bu yaşda universitetə necə qəbul olması isə bəlli deyil. Məlum olub ki, Seymur Talbovun rəsmi tərcüməyi halında eyni zamanda onunla bağlı anket məlumatlarında da 2003-cü ildə universitetə qəbul olduğu qeyd olunub. Məlumat üçün bildirək ki, Seymur Talbov Naxçıvan Dövlət Universitetinin prorektoru vəzifəsində çalışıb. Eyni zamanda Naxçıvan Muxtar Respublikası Ali Məclisinin deputatıdır. Vasif Talbov istifa verdikdən sonra Seymur Talbov da prorektor vəzifəsini itirib. Bakıda banka baskın olub, həmin şəxs zərərsizləşdirilib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, bugün saat 12 radələrində bir nəfər naməlum şəxs banklardan birinin Yasamal rayonu ərazisində yerləşən filialına gələrək, əlindəki dəmir linklə oranın işçilərini hədələyərək pul tələb edib. Orada xidmətdə olan Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsinin əməkdaşlarının operativ və çevik hərəkətləri sayəsində həmin şəxs saxlanılaraq zərərsizləşdirilib. Onun Şirvan şəhər
sakini, əvvəllər məhkum olunmuş 33 yaşlı İmran Əhmədov olması müəyyən olub. Saxlanılan şəxsin üzərindən bir ədəd qaz tapancası, bir bıçaq və istifadə etdiyi dəmir link polis əməkdaşları tərəfindən götürülüb. Faktla bağlı Yasamal rayon polis idarəsində araşdırma aparılıb. 20 yanvar Ümumxalq Hüzün Günü ilə əlaqədar bəzi küçə və prospektlərdə nəqliyyatın hərəkətinə məhdudiyyat qoyulmaqla istiqamətin dəyişdirilməsi nəzərdə tutulub. Bu barədə Bakı Şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polis İdarəsinin baş inspektoru Araz Əskərli məlumat verib. O deyib ki, yanvarın 20-sində səhər saat 8:00-dan mərasim bitənədək Parlament prospekti ilə kəsişən birləşən küçələrdə avtomobillərin hərəkəti tam məhdudlaşdırılacaq. Hərəkətin məhdudlaşdırılması 20 yanvar faciəsi qurbanlarının xatirəsini yad edənlərin rahat, fasiləsiz və təhlükəsiz hərəkətinin təmin olunması məqsədi ilə həyata keçirilir. Bununla əlaqədar olaraq Mikayıl Müşfiq küçəsi və Hüseyin Cavid prospektinin kəsişməsindən, Mikayıl Müşfiq dairəsi ilə Mətbuat prospektinin kəsişməsindən, Mehdi Hüseyin küçəsi, Teleteatr binasının qarşısından İzzət Nəbiyev, Abbasqulu Abbaszadə küçələrinin kəsişməsindən, yəni Milli Məclisin inzibati binasının arxa hissəsindən, Parlament prospekti Şəhidlər xiyabanı istiqamətinə bütün nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılaraq istiqamət dəyişdiriləcək. Bu istiqamətdə şəxsi avtomobillərdən mümkün qədər az istifadə edilməsi, ictimai nəqliyyata üstünlük verilməsi tövsiyə olunur, deyə Araz Əskərli bildirib. Kiyev Gürcüstana hərbi texnikanın ötürülməsi ilə bağlı 30 rəsmi sorğu göndərib. Bunu Gürcüstan mətbuatının efirində Ukraynanın Gürcüstandakı müvəqqəti işlər vəkili Andrey Kasyanov deyib. Onun sözlərinə görə Ukrayna hakimiyyəti Gürcüstandan pulsuz Buk ZRK istəməyib və indi də hava hücumundan müdafiə sistemi almağa hazırdır. Vurğulamaq istəyirəm ki, Ukrayna artıq Gürcüstanın Müdafiə Nazirliyinə sonuncu sorğunu 2023-cü ilin yanvarın 12-sində təqdim edib. Bütün bu müraciətlər isə cavabsız qalıb, deyə Kasyanov bildirib. Onun sözlərinə görə Ukrayna Gürcüstandan qarşılıqlı faydalı şərtlərlə buk almağa hazırdır. Xatırladaq ki, Gürcüstanda Qaribaşvili hökuməti israrla Ukraynaya hər hansı şəkildə dəstək verilməsinə qarşı çıxır. Rəsmi Tiflisin fikrincə, bu Gürcüstanın Ukraynanın tərəfindən müharibəyə qoşulması anlamına gələcək. Ermənistanın Basarkeçər rayonunun Azad kəndində en saylı hərbi hissənin mühəndis istehkam bölüyünün kazarmasında gecə saatlarında yanğın başlayıb. Bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Hadisə nəticəsində 15 hərbçi ölüb, 7 hərbçi isə yaralanıb. Yaralıların 6-sı əskər, biri isə zabitdir. Onlar hospitala yerləşdirilib. Yanğının söndürülməsi 5 saat çəkib. Qeyd edək ki, Ermənistanın İctimai Televiziyası hadisənin baş verdiyi hərbi hissənin daxil olduğu 2-ci ordu korpusunun komandiri polkovnik Vahram Qriqaryanın işdən çıxarılacağı barədə məlumat yayıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, yanvarın 20-sində Bakıda və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlüyü təşkil edəcək. Gecə və səhər bəzi yerlərdə duman, çiskin olacağı, axşamsa yağış yağacağı gözlənilir. Cənub şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-5, gündüz 6-8 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 775 mm civə sütunu, nisbi rütubət 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək. Lakin axşam bəzi şərq rayonlarından başlayaraq havanın yağıntılı olacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 6-10 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti olacaq. Gecə və səhər dağlıq rayonlarda yolların buz bağlayacağı ehtimalı var. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.